Vas-y, casse-toi de là. Fransa prezidenti Emmanuel Macron'un Drom rayonuna səfəri zamanı insident baş verib. Dövlət başçısı meydanda onu gözləyən insanlara yaxınlaşıb və onlarla salamlaşmağa başlayıb. Bu zaman bir nəfər Macronun üzünə sillə vurub. Prezidentin mühafizəçiləri dərhal hadisəyə müdaxilə ediblər. Mühafizəçilər Macronu hadisə yerindən uzaqlaşdırıblar. Prezident yenidən olay yerinə qayıtmaq istəyib. Lakin dövlət başçısının təhlükəsizlik xidməti buna icazə verməyib. Hadisəyə görə iki nəfər saxlanılıb. Vas-y, casse-toi de là.